Ermənistanın Azərbaycan torpaqlarına ölkə xaricindən terrorçular və muzlu hərbiçilər gətirməsi ilə bağlı daha bir gerçək ortaya çıxıb. Bundan öncə Yunanistan muzluqlarını və Şimali İraqdan PKK terrorçularını Qarabağda Azərbaycan əskərləri ilə savaşmağı göndərən rəsmi İrəvan, bu dəfə isə Suriyədə Əsəd tərəfində döyüşən tanınmış Hizbullah terrorçularından birini Azərbaycana qarşı döyüşmək üçün gətirib.